Polis xahiş eləyir, 24 yaşlı tələbə Ellison Witts barədə istənilən məlumatı bildirəsiz. Qızım Sarah Collins 9 gün əvvəl yoxa çıxıb. Gecə ovçusu. Ailəsi iddia eləyir ki, o ölməyib. Axırıncı dəfə Felix'i idman zalından çıxanda görüblər. Hiss edirəm ki, o hələ sağdır. Biz hər gün onun sağ qayıtmağı üçün dua eləyirik. Biz darıxırıq. Səni çox sevirik. Təslim olmayacağıq. Mənə nə edəcəyimi demə. Mən sənin ananam. Burada amma mənim evimdir. Eşitdin nə dedim? Burada mənimdir. Burada hər şey mənə aiddir. Sənə neçə dəfə demək olar ki, gələndə qapının zəngini çal. Demək olar hazıram ata. Anam sosial şəbəkə səhifələrimə girib baxıb. Sənin buna haqqın yoxdur. Mənim buna haqqım var, əzizim. Əvvəlcə ondan soruşardım. Görürsən? Qızının ora yüklədiyi şəkilləri sənə göstərim. Hələ tamam yad insanlarla yazışdığını demirəm. Bu Kim və Kylie-nin çılpaq şəkillərinin yanında heç nədir. Bağışda ata, onları silərəm. Yaxşı, məktəbə getməliyim. Otur yerinə. İndi kimlə yazışdığını göstər. Oğlanları deyirsən? Sən oğlanlara yaza bilərsən. Mənə sənə yazanları göstər. Onları dostluğuma qəbul eləməmişəm, amma kimsə yenə də SMS göndərir. Sən də ona cavab verirsən? Onlar məni bezdirib. Səni tələyə salmaq istəyiblər. Sən də düşmüsən. Real həyatda vəziyyəti sənə öyrətdiyim kimi qiymətləndirməyi bacar. Bax, məsələn, bu Malholm. Bütün şəkilləri özü çəkib. Amma rakurslara bax, elə təsəvvür yaradır ki, sanki başqası onun şəkillərini çəkib. Dostluğunda isə yalnız qızlar var. Nə demək istədiyimi başa düşürsən? Kişilərin hamısı... Axmaqdılar. Bilirəm. Artıq məktəbə gedək. Ha, əşyalarını götür. Yeməkxana. Hesab elə ki, bu qorxulu attraksiyondur. Əvvəldə çox gərgin olacaqsan. Hətta biraz qorxacaqsan da. Amma başlayandan sonra çox maraqlı gəlir. İnan mənə. Yeri gəlmişkən, telefona görə çox sağ ol. Unutma ki, bu telefon gizli qalmalıdır. Yaxşı, gəl əvvəlcə üst geyimlərimizi çıxaraq. Çox cəlbedicisən. Doğrudan? Əlbəttə yox, axmaq. Sürücü yükü boşaldanda onu görüb. Ağdərli qadındır. Təxminən 30 yaşında. Çox saylı sınıqları var. Sol qolu, hər iki ayağı. İntihardır? Oxşayır. O dərhal yox. Aldığı zədələrdən tədricən ölüb. Mənim hesablamama görə 15 metr hündürlükdən tullanıb. Sürücüdən soruş gör, benzin doldurmaq üçün dayanab. Sonra da onun marşrutu üzrə olan körpüləri yoxla. Bəlkə körpülərdə nəzarət kameraları var. Biləyində böyük zədələr və qançır izləri var. Onu bağlayıblar? Elə görünür. Həmçinin ona vitaminlər və hamiləlik əleyhinə dərman verilib. Bunu eləyən adam qulağının pərdəsini də deşib.
Amma kəllə sümüyü sağlandı. Ekspertlərin fikrinə görə bunu hansısa cihazla eləyib. Hələ də kim olduğunu müəyyənləşdirməmsiniz? Yox. O hər kimdirsə, bunu çox böyük səylə və səbirlə eləyib. Bəxtimiz gətirsə, bu yeganə hal olacaq. O adam qonaqlarını uzun müddət saxlasa, bəxtimiz gətirməyəcək.